Ölkənin ən böyük toptan satış bazarlarından biri olan Sədarət Ticaret Mərkəzi də qardaş ölkə Türkiyədə baş verən və 10 şəhəri dağıntılara məruz qoyan güclü zəlzələdən zərər çəkmiş insanlara yardım kampaniyasına qoşulub. Hadisə baş verən gündən Sədarət Ticaret Mərkəzində Hacı Ənvər Qədimbəylinin rəhbərliyi ilə xüsusi qərargah yaradılıb. Bir neçə gündür ki Sədarət Ticaret Mərkəzinin rəhbərliyi və burada fəaliyyət göstərən sahibkarlar könüllü olaraq çalışır, yardım əl uzadırlar. Türkiyəyə çarpaylar, uşaq, qadın və kişilər üçün isti paltarlar, ayaqqabılar toplanıb. Artıq qardaş ölkəyə 3 tır geyim malları göndərilib. Hal-hazırda da yardımlar davam edir. Həm Ticaret Mərkəzinin rəhbərliyi, həm də könüllü sahibkarlar bu işdə fəal iştirak edirlər. Artı bir neçə günlük isti parpaltar və digər lavazımatlar göndərilib, bir neçə tır və biz Türkiyə səfirliyi ilə əlaqə saxlamışıq. İndi daha çox ərzağa, qidalara ehtiyac var və bundan sonra Sədarət Ticaret Mərkəzi olaraq daha çox ərzaq məhsulları və qidalar göndəriləcəkdir. Nə gərəkirsə bundan sonra da yardımlarımız davam edəcək. Qeyd edək ki, təbii fəlakətin ilk günündən Sədarət Ticaret Mərkəzinin rəhbərliyi Türkiyənin Azərbaycandakı səfirliyi ilə əlaqə yaradıb və bütün bu yardımlar səfirliklə koordinasiyalı şəkildə onların təqdim etdiyi ehtiyac siyasına uyğun olaraq hazırlanır. Elçin Əsəd, Qafqaz TV üçün.